Əvvəlcə Prezident İlham Əliyevin Xorvatiyanın başnaziri Andrey Plenković ilə təkbətək görüşü oldu. Sonra nümayəndə heyətlərinin iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyevin və Xorvatiyanın başnaziri Andrey Plenković'in nahar əsnasında geniş tərkibdə görüşü keçirildi. Görüşdə Azərbaycanla Xorvatiya arasında iqtisadi-ticari əlaqələrin genişləndirilməsi, energetika, turizm və digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olundu. Hökumətlərarası komissiyanın iclasının tezliklə keçirilməsinin və bu çərçivədə iki ölkənin işgüzar dairələri arasında əlaqələrin daha da inkişaf etdirilməsinin vacibliyi vurğulandı. Xorvatiyanın minalardan əziyyət çəkən ölkə olaraq Azərbaycana bu sahədə dəstək vermək niyyəti müsbət qarşılandı. Minaların təmizlənməsi sayəsində təcrübə mübadiləsinin və əməkdaşlığın vacibliyi qeyd edildi. Söhbət zamanı qarşılıqlı maraq doğuran regional məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Həmçinin Xorvatiyanın Avropa İttifaqına və NATO-ya üzv ölkə olaraq Azərbaycanın bu təsisatlarla əməkdaşlığını daim dəstəklədiyi vurğulandı.